İnsan beynində epifoz kimi tanınan bir toxuma var. Eyni zamanda üçüncü göz də adlandırılır. Epifozun ingilis dilində adı pineal gland-dir. Pineal adlandırılmasının səbəbi isə şam qozasına bənzəməsidir. Hətta demək olar ki, eyni görünüşə malikdir. Bunu ətraflı şəkildə təqdim edirəm, çünki birazdan lazım olacaq. Beynin mərkəzinə yaxın iki yarım kürəsi arasında yer alan kiçik epifoz yatmağı, oyanmaq vaxtını, bədəni gecə və gündüzə görə uyğunlaşdırmanı, fəsillər arasında dəyişkənliyi nizamlayan və əsl işi serotonin və melatonin hormonlarını insan bədəninə ötürmək olan bir toxuma parçasıdır. Hətta astral səyahətin gerçəkləşməsində bu toxumanın çox böyük önəmi var. Köçəri quşların və görmə problemi olan insanların epifoz sayəsində istiqamətlərini tapdıqları təsdiqlənib. Bilinməyən qaynaqların bu məlumatı bizdən gizli saxlamalarının ən böyük səbəbi isə insanların necə böyük potensiallarının olduğunu anlamasınlar deyədir. Həzrəti İsa'nın qaranlıqda oturanlar gerçək işığı görürlər cümləsini epifoz toxuması üçün dediyi iddia edilir. Toxumanın üçüncü göz olaraq adlandırılmasının bir digər səbəbi isə quruluşca gözə bənzəməsidir. Ancaq bir fərq var, gözlərimiz işıq ilə görməyə başlayarkən, epifoz toxuması isə qaranlıqda, işıq kəsildiyində aktiv olur. Həzrəti İsa'nın sözünə də buradan bir çıxarış edilib. Epifoz toxuması sözün əsl mənası ilə insanlar üçün fiziki və ruhən dünyalar arasındakı bir əlaqə nöqtəsidir. Hətta yüzillər öncə məşhur elm adamı René Descartes insan ruhunun bu toxuma parçasının üstündə olduğunu iddia etmişdir. Toxumanı aktivləşdirmək üçün yoga, meditasiya və digər gizli üsullardan istifadə edə bilərsiniz. Aylar əvvəl kanalımda paylaşdığım astral səyahətdə yaşadıqlarım adında olan videonu izləyərək bir çox sualınıza cavab tapa bilərsiniz. Bu toxumanı aktivləşdirmək astral səyahət ilə başqa ölçülərə keçmək deməkdir. Köhnə isə seri daxil olmaqla müxtəlif gizli qruplaşmalar, insanlardan və mediadan gizli şəkildə kilidli otaqlar arxasında bu məlumatları uzun illər araşdırıb qoruyublar. Təəssüf ki, epifozun bu qədər üstün güclərindən istifadə edə bilmirik. Çünki epifozun bir nömrəli düşməni sodium floriddir və biz də hər gün bu maddəni istəyərək letirlərlə istifadə edirik. Yəni suyu. Hər gün istifadə etdiyimiz sular epifoza qarşıdır. İnsanlar bu fövqəltəbii deyə biləcəyimiz yüzlərdən istifadə etməsin, fərqliliklər yaratmasın deyə içdiyimiz suya bilərəkdən sodium florid əlavə edirlər. Yəni düşüncəli olaraq insanlara qadağa edilir bu güc. İslam dinində bəsirət gözü olaraq danışılır bu mövzudan və bizim Cənub-Şərqi Asiyadan öyrəndiyimiz meditasiya və çakralar İslam dinində aura adı ilə bəhs edilir. Mən özüm də illər əvvəl astral, lucid yuxu və çakralarla məşğul olmuşam. İnanın, həddindən artıq dərinliklər mövcuddur. Sadəcə dünyaya baxış pəncərənizi dəyişməlisiniz. Bizi bu danışdığım mövzular var edir. Necə ki, öyrənməyimizi istəmirlər. Bir çox insan bu mövzulara inanmır. İnsan nə qədər azad düşüncəli olduğunu düşünsə, bir o qədər təsir altında yaşayır. Misal olaraq, Amerika Birləşmiş Ştatlarında istifadə olunan suların 90%-nin tərkibində florid var. Hətta marketlərdə satılan suların tərkibinə belə qatılır. Floridsiz su istifadə etməyimiz imkansıza yaxındır. İstifadə etdiyimiz bütün dərmanların tərkibində və ən əsas da ağrıkəsicilərin 90%-ində yenə florid var. Sözün əsl mənasında məhv oluruq. Əsl təəccübləndirici hissə isə indi başlayır. Epifoz toxumasının görünürsə nəyə bənzədiyini gördünüz. Bütünlükdə bir şam ağacı qozalağı formasındadır. Bu üçüncü göz mövzusu nədənsə bütün inanclarda var. Mövzu daxilində çox dərinliklərə getmədim. Amma videonun davamını istəyirsinizsə, videonu bəyənib paylaşmalarınızı və mövzu daxilində fikirləşib öz düşüncələrinizi şərhlərə yazmağı unutmayın. Sağ olun.